Azerbaycan'ın işgal olunmuş torpaqları azad olacak. Azerbaycan müstəqil devlet kimi öz taleyinin, öz ərazisinin sahibi olacak, öz torpaqlarının sahibi olacaktır. Buna emin olabilirsiniz. Я как министр обороны говорю, такой формат, как территории взамен на мир, я сегодня переформулировал. Мы делаем наоборот. Новая война, новые территории. Bütün zabitlerimizin canı sağ eləsin. Sen çabuk içersin. Ayala. Kardeşim. Bir sağlamım. Ne oldu? Qarabağ torpağına hoş gelmiş. Hoş bulduk. Cənab Azərbaycan Respublikasının prezidenti. Cənab Türkiyə Respublikasının prezidenti, qoşunlar vətən müharibəsində qələbəyə həsr olunmuş zəfər paradına düzülüb. Müdafiə naziri general polkovnik Zakir Həsənov. Salam əsker. Düşməndən azad olunandan sonra düşmənin beli qırıldı. Düşmən təslim olmağa məcbur etdi. Şuşanın azad edilməsi tarixi hadisədir. Bizim ordumuz, qəhrəman evladlarımız dağlardan, dərələrdən, meşələrdən, cığırlardan keçərək sıldırım qayalarını qət edərək qayalar vasitəsilə dırmaşa-dırmaşa Şuşaya qalxaraq orada Əlbəha döyüşündə düşməni məhv etdi. Azərbaycan bayrağını Şuşada qaldırdı. Və ondan bir gün sonra daha 70 kənd işğalçılardan azad edildəndən sonra Ermənistan artıq təslim oldu. Ağ bayraq qaldırdı, diş çöktü, öz layiqli cəzasını aldı və imdad dilədi.